Yeni texnologiyalar həyatımızın bütün sahələrinə olduğu kimi kənd təsərrüfatına da daxil olub. Azərbaycanda da aqrar sektorda müasir texnologiyalardan, dronlardan istifadə olunur. Dronlar əsasən agrokimyəvi məhsulların və pestisidlərin bitkilər üzərinə çilənməsini çox dəqiqliklə həyata keçirir. Ağcabədi rayonunda qarğıdalı sahəsində dronlardan istifadə qaydaları digər fermerlərə də nümayiş etdirilib. Prosesi kənd təsərrüfatı naziri İnam Kərimov da izləyib. Dronların kənd təsərrüfatında tətbiqinin bir sıra üstünlükləri var. İlk növbədə torpaq tədqiqatı və agrotexniki tədbirlərin daha dəqiq aparılması, müşahidələr üçün ayrılan zamana nəqliyyat vasitələrindən istifadəyə qənaət edilməsi və ətraf mühitə daha az ziyan vurulmasını qeyd etmək olar. Qarğıdalı bildiyiniz kimi hündür boylu bitkidir. Onun müəyyən inkişaf dövründən sonra, yəni texnika ilə, traktorla hansısa bir əməliyyat aparmaq, dərman vurmaq, pestislərdən istifadə etmək çətinlik yaranır, bitkilər zədələnir. Ona görə bu dronlar vasitəsilə kimyəvi mübarizənin aparılması, yəni qarğıdalda yayılmış yaşıl qurda qarşı, sofqiya qarşı mübarizə tədbirlərinin aparılması, eyni zamanda lazım gəldi alaq otlarına qarşı mübarizənin aparılması, eyni zamanda aqror dronların bir çox xüsusiyyətləri var ki, sahələrin monitoring eləyir, alaqların yayılma dərəcəsini, xəstəliyin yayılma dərəcəsini bunları müəyyənləşdirir. Ona görə də bizim məqsədimiz ondan ibarət ki, Respublikanın müxtəlif bölgələrində bizim məhsul istehsalçılarımız bu dronların üstünlüklərlə tanış olsunlar və gələcəkdə öz əkinlərində, öz əkin sahələrində bu cür dronlardan istifadə etməklə əkin aparsınlar. Texnologiyalardan istifadə fermerlərin maddi itkilərinin də azalmasına gətirib çıxarır. Buna görə də Kənd Təsərrüfatı Nazirliyi dronlardan istifadə ilə bağlı fermerlərin məlumatlandırılmasını davam etdirir.